Hər kəsə salam. Bu gün mən sizlərə yeni hazırladığımız kamin qapısını təqdim edəcəm. Kamin qapımızın üst hissəsi oval şəklindədir. Kamin qapımızın eni 83 sm yarımdır. Yanlardan hündürlük 43 sm-dır. Tən ortadan isə hündürlük 50 sm-dır. Qapımızın havalandırma hissəsi tökmə çuğundan hazırlanmışdır. Sağa və sola gedəcək formalarda hava nizamlayıcısı quraşdırılmışdır. Qapımızın üzərindəki şüşə Almaniyanın məşhur firması Scott Roebuck firmasının yüksək od davamlı şüşələridir. Şüşənin arxa hissəsində istiyə davamlı ipdə əlavə olunmuşdur. Qapımızın üzəri yüksək od davamlı qara boya ilə boyanmışdır. Qapımızın açılma şəkli kilitli və maqnitli formadadır və çox rahatlıqla açılır, bağlanır. Siz də bu cür keyfiyyətli kamin qapıları əldə etmək istəyirsinizsə bizimlə əlaqə saxlaya bilərsiniz.